Bugün Zəngilan şəhərinin işğaldan azad olunmasının birinci il dönümüdür. 2020-ci il oktyabrın 20-sində Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev xalqa müraciətində Zəngilan şəhəri və rayonun daha 6 kəndinin Havalı, Zərnəli, Məmmədbəyli, Həkkəli, Şərifan, Muğanlının işğaldan azad olunduğunu elan edib. Rusiyanın Qarabağda müvəqqəti yerləşdirilmiş sülh məramlarının keçmiş komandanı General Leytinat Rüstəm Muradovun olduğu təyyarə Bakıdan İrəvana yola düşüb. Rüstəm Muradov Azərbaycanın güc strukturları tərəfindən saxlanılan 5 erməni hərbiçini ölkələrinə aparıb. Azərbaycan Dövlət Neft Şirkətinin Gürcüstan nümayəndəliyi Batumi şəhərində oktyabrın 8-də baş vermiş bina uçqunundan zərər çəkənlərə yardım göstərib. Report xəbər verir ki, şirkət onlar üçün yaradılmış fonda 3195 ABŞ dolları məbləğində vəsait köçürüb. Azərbaycan Respublikası İcbari Tibbi Suğorta Özəl Dövlət Agentliyi Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyi Qusar Rayon Mərkəzi Xəstəxanası Publik Hüquqi Şəxsin Direktoru Mübariz Zeynalov rüşvət alarkən saxlanılıb. Fakla bağlı Cinayət Məcəlləsinin 308.1, 311.1 maddələri ilə cinayət işi başlanılıb. Azərbaycanda media nümayəndələri arasında 300 nəfərdə koronavirusa yoluxma halı qeyd alınıb. Onlardan 14 nəfəri vəfat edib. Bu haqda Mətbuat Şurasının sədri Əflatun Amaşov bildirib. Onun sözlərinə görə vaksinasiyaya indiyə qədər 1100-dən çox media nümayəndəsi qatılıb. Qeyd edək ki, daha bir jurnalist Elnur Əşrəfoğlu da ötən gün koronavirusdan dünyasını dəyişdi. Baş narkotiklərlə mübarizə idarəsinin keçirdiyi növbəti əməliyyatlar zamanı narkotiklərin satışını həyata keçirən şəbəkəyə daxil olan daha 23 nəfər saxlanılıb. Onlardan 34 kiloqramdan artıq narkotik vasitə aşkar edilib. Gürcüstanda həbsdə saxlanılan sabiq prezident Mixail Saakaşvili həkimlərin ona yardım göstərməsinə razılıq verib. O, həbsdə qalacağı müddətdə heç bir formada qida qəbul etməyəcəyini və hətta ölümə hazır olduğunu deyib. Bununla belə mən sona qədər sağlam düşüncəmi və işləmək qabiliyyətimi saxlamaq istəyirəm. Buna görə də həkimlər tərəfindən medikamentoz müdaxiləyə razıyam deyə məktubunda bildirib. İsrail Səhiyyə Nazirliyinin məlumatına görə COVID-19-un delta ştamından daha təhlükəli olan A.4.2 mutasiyası aşkarlanıb. Qeyd olunur ki, yeni ştam İsrailə xaricdən qayıdan 11 yaşlı uşaqda təsbit edilib. Uşağın xaricdən qayıtdıqdan sonra təcrid olunduğu və heç kimdə əlaqə saxlamadığı bildirilir.